Salam əleyküm. Necəsiniz, nə var, nə yox? Fəhlə övladının haçansa bir brendi olur və sən mütləq iş tapıb işləməlisən. Evə pul gətirmək kişi sənə necə yəni? İlqar qardaşımızın markası bugünkü gündə idman geyimlərində mənim üçün şəxsən Azərbaycanda bir nömrəli geyimlərdir. Ən böyük bədbəxtlərdən biri Azərbaycan kişisidir. Bilirsiniz ki, ilk beynəlxalq lisensiyalı Azərbaycanlı voleybol agentiyəm. Yəni mən görürəm də oxuyan adamla oxumayan arasında böyük bir fərq var. Bəzi insanlar kitab oxuyarkən digər insanlar o kitabları yazırlar. İlqar bu brendi yaratmaqdan ötürü nələrdən keçir? Artıq bir İtalyan, bir Amerikan qədər təkəbbürlü deyil, amma başı dik, belə hər kəsin gözünün içinə baxaraq gəzməliyik. Kasıb ailəsində doğulmuşam, kiraya da doğulmuşam, fəhlə övladıyam. Bizdə belə tərbiyə verilmişdi ki, 5 dəfə də eyni gündə atam evdən çıxsa, biz onu yola salardıq. Öz işığına güvənən insan başqasının parıldamağından heç vaxt narahat olmaz. Günləri çox maraqlı bir verilişimiz çəkilir. Azərbaycanın inkişafı üçün nə varsa, hansı şirkət varsa, biz onların yəni inkişafı necə başlayıblar, o barədə məlumat veririk və bu günləri Ilazero deyilən bir çeyri bunu göstərək. Ilazero deyilən marka var, brend var və bugünkü günləri onun yaradıcısı, hansı ki bugünkü günləri o markanı inkişaf etdirir, adı İlqardır və bugünləri gəlmişik yanına və 100% bilirəm ki, sizin üçün çox maraqlı və produktiv bir veriliş olacaq. Ona görə bizim kanalımıza abunə olun və bizim verilişimizi tam axıra kimi izləyin. Salam əleyküm. Necəsiniz, nə var, nə yox? Xoş gördük, qardaş. Necəsiniz? Salam əleyküm, necəsiniz, nə var, nə yox? Cavid, Asif. Salam. Hər adamın öz istəyirsəməz idmanda, uşaqlıqdan pik bir idman növü olur da. Məsələn, kimsə futbolla məşğul olur, kimsə voleybolla, kimsə basketbolla. No, futbol daha çox olur da, istəyirsəməz məşğuliyyət kimi. Həm də oynayanların sayı da... Qurban sayı normalde. Sən necə oldu ki, o voleybolla başladın, yəni üstünlüyü voleybola verdin? 2001-ci ildə voleybolla tanış olduğum, yəni artıq böyük voleybolla. Çünki bizdə Azərbaycanda İsraillə ilk oyunumuz idi, hələ o top tenis kapı qazanına qədər. Bu müddətdən öncə ilə Faikar Ərtəzə gəlmişdi Azərbaycana, voleybola yeni nəfəs, ikinci nəfəs verildi. Və ondan sonra mənim üçün artıq bütün idman növləri keçdi ikinci mərhələyə. Və fikirləşdim ki, voleybol elə bir xəstəlik kimi qanıma işlədi ki, lətfəsi bizdən uzaq. Mənə elə gəldi, voleybol bir xərçəng xəstəliyidir. Ona tutulub sağalması imkansızdır. Bir müddət ara da verirsən, amma görürsən ki, nə olursa olsun, insanın içində o voleybol sevgisi ölmək bilmir. Hətta bizim veteran voleybolçularımız olsun, axsaqqallarımız olsun, Bəhram müəllim kimi məsəl üçün voleybolu çox sevən, voleybola sanki öz övladı kimi baxan bir insan. Yaşı irəlilədikcə yenə də insan voleyboldan əl çəkmir, ancaq oynayır, bacardığı qədər yayda plaj voleybolunu şəraitində qurubdur bizə dəniz kənarında, sağ olsun. Yəni voleybol elə bir tutqudur ki, mənə elə gəlir, insan son nəfəsinə kimi o tutqudan əl çəkmək istəmir. Uşaqlıqda məsələn, mən özüm futbolla məşğul olmuşam, xoşladığım oyunçu olub da məsələn, Ronaldo, Brazilis Ronaldo da, yəni aydın məsələdir ki, uzubasitirlər də dişdi Ronaldo. İndi voleybolda da deyim ki, çoxlu mən dünya səviyyəli idmançılar tanıyıram, yalan deyərəm. Azərbaycandan tanıyıram, Azərbaycan vaxtından o Həsənova var idi, Nəşət. Parxomenko bacıları, Allah səhəm var, Yelena Şabovda. Çıntrayna var idi, o hansı? Valeriya Karatenko. Hə, Karatenko var idi. Aksana və Mədiyarova. Yəni ki, bəs onları tanıyırıq da, ancaq ki, Azərbaycan... Bizim qəhrəmanlarımız başda Faik Qarayev olmaqla məhz həmin insanlar olur. Mən həmişə də onu deyirəm ki, o insanlar, biz indi sözsüz ki, onlar voleybol kariyasını bitirdikdən sonra ola bilər ki, eyni sferada çalışırıq, eyni vəzifəni yerinə yetiririk. Yəni, o insanlar bizə voleybolu sevdirmiş insanlardır. Hətta nə qədər mənim o insanlarla iş anlamında müəyyən görüşlərimiz üst-üstə düşməsə belə, həmişə o insanların hörmətini saxlamağa özümə borc bilirəm. Çünki onlar mənə voleybolu sevdirdi. Futbolda tanıdığımız dünya səviyyəli idmançılar var. Voleybolda əli bir insan olub ki, hansı ki, sənin daha çox... Şo? Ya burası deyirəm ki, çox belə udarla yoxdur, olar. Siz
dən belə edeyim biraz. Ha, belə oradan belə atın da. Sənin kumirun kim olub da? Yəni mən o hər verilişdə demək olar ki, mən o sualı verirəm. Çünki uğur qazanan insan istər-istəməz hansısa bir mentoru, ya müəllimi, ya hansısa bir gördüyü bir insan var ki, məsələn, mən deyirəm də, mən uşaqlıqda futbol oynayanda mən baxırdım məsələn Ronaldo falan. Sən indi voleybolda mən tanıdığım bir adam yoxdur da, bilmirəm ki, tanımıram da. Yani. Mən də yaram, yox tanıdım. Fərqlidir. Əslində mən voleybolda belə böyük voleybola tanışdığım oyunçu kimi deyil, məhz funksioner kimi olmuşdu. Azərbaycan klub voleybolunun mən deyərdim ki, şah əsəri Rabitə voleybol klubu. Orada biz Cəlil Cəfərovla gözəl işlər gördük. O da özünə məxsus həm kaprizləri, həm özünə məxsus xarakteri var idi, amma işi ən yüksək səviyyəyə gətirməyə bacaran insanlardan biri idi. Ondan da bir çox şeylər öyrəndim. Sırf oyunçu kimi yenə də mən qadın voleybolunda funksioner işləmişəm. Rabitə Bakı, Azaryol, Azarel də menecerlik etdim, yəni o oyuncu komandanın qurulmağında. Məhz ilk Azərbaycan çempionluğunu qazandığı ildə 2015-16 mövsümü. Ondan sonra Lokomotiv qadın-kişi komandalarında, qadın komandasında elə çox işləmədim. Və aydın məsələdir ki, mənim daha çox qadın voleybolundan ilk tanışdığım olduğuna görə orada çox sevdiyim oyunçular var idi. Adlarını bayaq qeyd etdiyimiz insanlar. Yelena Şabovda xüsusi mənim üçün oyunçuydu. Natalya Məmmədova mənə elə gəlir ki, dünya voleybolu bir də heç zaman onun kimi bir hücumçu görməyəcək. Nə qədər gözəl oyunçular olsa belə. Çox fərqli özəlliklərə sahib oyunçuydu. Əslində mən Azərbaycan çempionatında ilk professional liqdə oyunum elə də tez olmamışdı. Çünki yenidirəm funksionerliyi daha üstün tutduğuma görə, orada daha böyük perspektivlər olduğuna görə və Azərbaycan kişi voleybolunun geridə olduğunu nəzərə alaraq mən funksionerliyi üstün tuturdum. Mövqe nə idi? Libero idi sənin. O Karatenkanın mövqeyidir. Karatenkanın mövqeyidir. Əslində top qəbulu, müdafiə yaxşı idi. Ona görə bilirdim mən libero deyim. Çünki ən çox sevdiyim mövqe odur. O sanki yəni pasör deyirlər. Ona. O oyunun yaratıcısıdır, oyunun içində yəni idarə edicidir. Ona görə mənim ən sevdiyim oyunçu o baxımdan Oksana Parxomenko uşaqlıq yəni ilk gördüyümüz, anladığımız pasörüydü və əlbəttə ki Tom Komnoutsu aradı. Amma kişi voleybolu mənim üçün hər zaman qadın voleybolundan daha gözəl, daha seyirli olduğuna görə orada öz sevdiyim oyunçular var. Bu Luciana Dechekodur, Maika Christensen'dir, Bruno Rezende'dir. Amma ən sevdiyim Osmani Xuantarena. Mən Süleymanov Cavid, voleybolçuyam və İlqarla tanışdığımız da bizim voleybolda başlayıb. Əsas mövzumuz bizim Ilazero geyimlərdir. Təbii ki, bu geyim İlqarın uşaqlıq arzularıdır ki, bu arzuları reallaşdırmaq üçün illərlə belə deyərdim, vaxt sərf eləyib və biz bir dost kimi həmişə çalışmışıq onun yanında ən azından bir mənəvi dəstək olaq. Çünki İlqarın hər bir dostunun arzuladığı şey odur ki, bu geyim necə ki, məsələn, başqa idman geyimləri Adidas, Mikasa, Mizuno, bunlar necə dünyada brend kimi formalaşıb, bu geyim də bir idman geyimi kimi dünyada formalaşsın. Mən Rəcəbovcuya İlqarın yaxın dostuyam, həm də bir yerdə voleybolda çalışmışıq. İlqarla çalışmaq mənim üçün bir növ həm motivasiya, həm də ki, bu yolda mənə çox köməkliklər olub. Formalar həqiqətən İlqarın belə deyim öz fantaziyasının məhsullarıdır. İndiki formaların rəngarəngliyi, həm yüngüllüyü, həm də ki belə deyim idmançılara çox rahat bir şəkildə oturur deyənə bu istədiyi ki biz dostlarla bərabər, İlqarla bərabər təbii ki brendi yaradaq. Tək Azərbaycan brendi yox, bütün dünyada tanınan bir brend olacaq. Bugün məhz Ilazero'nu Ilazero eləyəndə bizim səmimi deyirəm, deyirlər ki, çox üzr istəyirəm, bizim paxıllıq hissimiz var xalqımızda filan. Qətiyyən, biz xalq olaraq da bir-birimizə dəstək verməyi bacaran insanlarıq. Onur Savaşında da bunu göstərdik. Hətta mən onunla bağlı bir post yazdım ki, artıq bir İtalyan, bir Amerikan qədər təkəbbürlü deyil, amma başı dik, belə hər kəsin gözünün içində baxaraq gəzməliyik və biz dünyaya sübut elədiyi ki, biz millət olaraq çox böyük dəyərlərə sahib bir millətik. Bugün mən onu öz brendimin üzərində də gördüm və elə insanlar mənə dəstək oldu. Valla səmimi deyirəm, bəzən kənardan tamam başqa görsənir. Sadəcə bunun reklam tərəfinə insanları milyonlar xərcləyəcəyi bir vaxtda bunu mənim dostlarım hiss etmədən, yəni Ilazero brendi o səviyyəyə gəldi ki, artıq Azərbaycanda bir çox yüksək səviyyənin ictimai xadimləri, idmançıları, məmurlar olsun, mən çox minnətdaram o insanlara ki, yəni ar bilmədilər. Düzdür, biz keyfiyyətimizlə, biz özəlliyimizlə, öz milliliyimizlə, atributlar, simvollar, onları göstərməklə həmin geyimlərdə göstərdik ki, biz sizin əyninizdə olmağa, sizin bizi daşımağınıza layiq bir brendik. Amma istənilən halda
Əgər o ego, o belə deyək, qibdə hissi olsaydı, heç vaxt İlazarı bu hissəyə, bu yerə gəlib çıxmazdı. 2017-dən bəri biz satışa deyil, əsasən imicə. Düzdür, böyük korporativlərimiz oldu, milli komandalar, xarici ulduzlar, olimpiya təsnifatları, dünya çempionatları, Avropa çempionatlarına geyindilər. Amma önəmli olan burada brendin adına çalışmaq idi ki, düşünmürəm ki, dünya üzrə bəlkə bir neçə brend var ki, bu yolu keçibdir. Bəlkə də səmimi deyirəm, bu təkəbbür olmağı üçün demirəm. Mən inanmıram ki, hansısa brend yarandığı ildən 4 il ərzində heç bir maddiyyatı düşünmədən, hətta böyük minusları üstlənərək sadəcə brendin adına, prestijinə çalışdı ki, mənim üçün bu önəmli idi. Biz Azərbaycan adına, Azərbaycana layiq bir brend yaradaq, dünya səviyyəsində olsun. Həm keyfiyyəti, həm görünüşü, müəyyən stereotipləri aşmaq şərti ilə, müəyyən o çətinliklərə sinə gəlmək şərti ilə biz o brendi elə səviyyəyə gələk ki, artıq o brend insanların dəstək olmaq üçün geyəcəyi brend deyil, bir prestij hiss etdiyi üçün geydiyi bir brendə çevrilsin ki, şükürlər olsun ki, bugün biz o mərhələyə gəlmişik. İlqar bizim doğrudan da həm dostumuzdur, ilk növbədə yoldaşlıq eləmişik, dostluq eləmişik və buna da heç səpəşman deyilik. İlqar qardaşımızın markası bugünkü gündə idman geyimlərində mənim üçün şəxsən Azərbaycanda bir nömrəli geyimlərdir. Dostum deyə bunu demirəm ki, nəyisə reklam eləyim, çünki keyfiyyətli mala heç vaxt reklama ehtiyacı yoxdur. O gün olsun ki, bu brend Azeri brendi bütün dünyaya səslənsin. Çünki bizim hər bir qələbəmiz Azərbaycan qələbəsidir, Azərbaycanın sevincidir. Mənim İlqarla tanışdığım olub, yəni bugünkü də məclisdə olan Elnura görə olub, səbəbkar Elnur olub. Və bizim tanışdığımız oradan başlayıb. Və bu tanışlıq gec-gecə dostluğa çevrilir. İlqar bu şeyləri yaratmaqdan ötürü, yəni bu brendi yaratmaqdan ötürü çox əziyyət çəkib. Yəni çox insan bunu bilmir, sadəcə onun ətrafı bilir ki, yəni İlqar bu brendi yaratmaqdan ötürü nələrdən keçib. Amma yəni burada dayanmaq niyyətimiz yoxdur. Sözsüz ki, bu mənim üçün uzun birinci mərhələ idi və bizim niyyətimiz burada daha çox dünyəviləşmək, daha çox Azərbaycan adına çalışmaq. Yəni, hər kəs çalışır ki, düşünürəm ki, mən tək deyiləm və məndən də daha çox çalışan, qat-qat daha uğurlu olan uşaqlar, biznesmenlər, gənclər var ki, onlar da Azərbaycan adına çalışır və mən də istəyirəm ki, ölkə rəhbərliyi istənilən halda yəni ölkəsini sevən hər bir şəxs İlqarın da Azərbaycan adına kiçicik bir şey də olsa etmiş olduğunu görsün. Necə ki sən böyük işlər görürsən Rüfət, necə ki sən mənim kimi onlarla insanı cəmiyyətə tanıdırsan, əslində bizim gördüyümüz işin mən deyərdim ki, qat-qat artığını sən görmüş olursan. Sən bugün elə bir proqram qurmuşsan ki, yəni sanki bu bir dövlət proqramı olmasa da bu bir özəl bir proqram. Amma inan ki, onun mahiyyəti, onun faydası biz gənclərə, bizim arxamızca gələn, bizə rol model kimi baxan gələcək nəslə də çox böyük bir motivasiya verəcək. Adından da görsəndiyi kimi tam bir motivatorsan, çox xoş bir auran var və sənin əhatəndə olanda da insan rahat olur. Və mən səmimi deyim ki, bir çox çəkilişlər olur ki, mən çəkilməyə imtina eləyirəm onlardan. Çünki hər insanın yaşadığı bir həyat yolu var. Olub ki, buna qədər də müəyyən həyat yolu verişləri olub, çağırıblar. Növbətsinə getmək istəməmişəm. Çünki mən istəməmişəm ki, insanlar məndən yorulsunlar. İnsanları, amma çalışmışam onlara həmişə spekulyasiya tərəfindən deyil, tam bir motivə edici, insanlara xoş aura verən və onlara tutunacaq kimi olsun, onlara bir dəstək olsun. Bunu mən qısa bir sözlə yekunlaşdıracağım. Öz işığına güvənən insan başqasının parıldamağından heç vaxt narahat olmaz. O işığının gür olmağını arzulayıram sənə və davam et. Məndən də çox ehtiyacı olan insanlar var ki, tanınsınlar, görünsünlər, bilinsinlər. Məsələn, futbolda bilirik ki, mümkün günə qanararlar, bonuslar, pul məsələn yüksək səviyyədə, kimsə 100 milyon alır, kimsə 150 milyon, yəni illik məsələn. Ona görə çox adam maraqlıdır, məsələn, voleybol oynayan oyunçular, məsələn, Azərbaycanda, Azərbaycandan kənar. Yəni, nə qədər maaş alırlar, dünya zirvəsi nə qədər? Əslində, mən istədiyim o zirvə bizə uzaq deyil, çünki mən onun içində oldum. Yəni, voleybolun ola biləcəyi ən yüksək səviyyədə oldum. Rabitə komandası ilk klublar arası dünya çempionu olan klub oldu. Azərbaycanda yeganə komandadır, klublar arasındakı dünya çempionu, ümumiyyətlə komanda idman növlərində. Yəni,
bizim çok güzel bir çıkışımız oldu. Növbəti il ikinci olduq. Cənab Prezident bizi qəbul eləmişdi, xüsusi minnətdarlıq bildirmişdi. Onun ardından Çempionlar Liqası finalları düşünün ki, yəni futbolda Çempionlar Liqası finalı oynaya bilən bir komandamız olsa bu nə deməkdir? Amma voleybolda biz 3 dəfə finallar oynadıq. Birini Bakıda təşkil elədik. Azaryol komandası ilə harda ki Ləziya Rəcəbov baş məşqçi idi. İlk debütünü orada baş məşqçi kimi etdi. Avropa üçüncüsü oldu. Belə deyək də futbolun Ronaldoları, Messiləri mənimlə eyni komandada çalışıb və o xoşbəxtlik olub ki, gənc yaşlarımda sağ olsun rəhbəri, sağ olsun Cəlil müəllim, sağ olsun digər komandaların rəhbərləri ki, mənə o etimadı göstərib və mən o insanları, o oyunçuları idarə etmək xoşbəxtliyini qazanmışam. Voleybolda o kontraktlar yoxdur, o müqavilələr yoxdur, amma voleybolun da öz belə deyək də tavanı var. Məsəl üçün 200 mövsüm 8 aylıq olur. 200 min, 300 min euro ala bilən oyunçular var, amma elə oyunçu var ki 1 milyon 200 min, elə oyunçu var 1 milyon 800 min. Wilfredo Leon olsun, Angelina Grün var idi, sonra Kim Yang-kong, Koreyalı oyunçu, bugün Paul Egonu o səviyyəyə gəlir və Lahak. Yəni yaxşı oyunçular var, 1 milyon sərhədini, hətta 2 milyon belə aşan oyunçular var. Bilirsiniz ki, ilk beynəlxalq lisensiyalı Azərbaycanlı voleybol agentiyəm və mən voleybol agentliyindən qazanmışam. Yəni səmimi deyim ki, mən Azərbaycanda voleyboldan qazanmamışam, daha çox xaricdə bir komandadan digər komandaya transfer. Yəni Azərbaycan içində yox, yəni kənarda. Yəni mən sizə deyim, məsəl üçün Betanya de la Cruz, Tomkom Nutsara, onları mən Fenerbahçe'ye transfer etmişəm, İndoneziyaya, Dinamo Kazana. Yəni maraqlı prosesdir. Əlbəttə böyük oyunçularla çalışırsan və elələri var ki, böyük oyunçu olduğu qədər də böyük ürəyə sahib, çox sadə insanlardır. Yəni səmimi deyim ki, mənim çox gözəl dostluğum var oyunçularla. Çünki mən oyunçularla kontrakt falan da bağlamıram. Çünki mənim üçün hər şey iş olsun, dostluq olsun, orada kağız-kağız ola bilməz. Və oyunçular da oyunçudur da insandır. Sabahsı gün maraqlarımız uyğun gəlməyə bilər. Mən çox rahatlıqla deyirəm ki, görsəm hansısa bir xırda narazı yaxud da ki, kiçik bir eyham, mən deyirəm ki, Allah yolu açıq eləsin, sən öz yolunda davam elə. Amma o kağız filan onlar mənim üçün formallıqdan və münasibət arasında qoyulan sərhəddən başqa bir şey deyil. Söz yox, peşəkarlıq var, komandalar, oyunçularla kontraktlar bağlamalıdır. Amma sırf mənim işimdirsə və bizim münasibət önəm veririksə, o kağızlardan söhbət gedə bilməz. İldar haqqında demək istəyirəm ki, bizim ilk görüşümüz olub, harasa bir 3 il bundan qabaq. Biz Amerikadaydıq. Mənim dostum var Elnur. O demiş ki, bəs Amerikadan qayıdanda bir dənə idman game-i var, Ilazero. Onunla səni tanışırsam, inşallah siz onu gələcəkdə reklam eləyərsiniz. Görüşdüyümüz gündən, yəni ki, insandan necə deyim sən, pozitiv enerji aldım da. İdman game-ləri gələndə, yəni ki, onun idman game-ləri yəni Azərbaycanda bir nömrədir mənim üçün. Çox rahatdır. Yəni bu materialdır ki, yəni ki, heç bir, yəni ki, brend mallardan dala qalmır. Bu axır zamanlar demək olar İdmançıların əksəriyyəti bu Lazero brendindən istifadə edir. Həm keyfiyyət baxımından, həm marka baxımından çox xoşumuza gəlirdi hamımızın. Həm də İlqar bizim yəni o markanın yaradıcısı kimi yox da, biz dostuq, yaxın dostuq. Demək olar hamımıza hörmətlə yanaşır. Bütün bu demək olar əksəriyyət idmançıları hörmətlə yanaşır. Hamımızdan hörmət edir. Qardaş kimi çox istəyir. Sən o bizim motivatorda olan Mario Russo'dur, Danilov'dur, hansı ki günkü gün onlar da bizim layihəmizdə həm iştirak edirlər, həm dostlarımızdır, həm fəxri. Yəni oradan verişə baxmışsan? Baxmışam və onu qeyd edeyim ki, o da sənin zəhmətindir. Yəni sənin sayəndə mən o uşaqları tanıdım və çox səmimi deyirəm, biz görüşdük. O uşaqlar da bir parlaq zəkaya sahib uşaqlardır. Ruslan olsun, İlyas olsun. Yəni o qədər sevdim o insanları. Ruslan bir el dilində desə vic-vicikdir. Yəni o uşaq bir yerdə dayanmır. O qədər energetika mənbəyidir. İlyas Danilov ilk Azərbaycan ayaqqabı brendinin sahibi. Möhtəşəm iş görür. Çox sevimli adamdır. Yəni o uşaqlarla sanki illərdir bir-birimizi tanıyırıq. Yaxınlarda bərabər bir proyektimiz də olacaq inşallah. Yəni mən də sevinirəm ki, sırf motivator sayəsində mən o uşaqları tanıyıram. Allah onları uğurlu etsin. O bayaq dediyimiz məqama gəlirəm ki, day-day olmasa heç nə eləmək olmaz. Bax, qarşınızda olan insanlardan biriyəm. Eynisi də Ruslan, eynisi də İlyas. Yəni, bizdən daha uğurlu uşaqlar var. Mən onu demək istəyirəm ki, uşaqlar, valla,
tam səmimidirəm. Kasıb ailəsində doğulmuşam, kiraya da doğulmuşam, fəhlə övladıyam. Günlərlə az qaldığım məqamlar olub. Sadəcə o qədər pozitivə köklənmişik ki, mən o çətin anlardan danışıb negativi sizə göstərmək istəmirəm. Amma qısa-qısa müəyyən o məqamları sizə deyəcəm ki, bu günə qədər dostlarımı çıxmaq şərti ilə ki, burada söhbət sözsüz ki, maddiyyatdan getmir. Amma elə maddiyyat məqamları var ki, mən onları da sizə deyəcəm ki, mənim o mənim qədər kasıb ailədən çıxmış, öz zəhməti ilə, dırnağı ilə bir yerlərə gəlmiş. Məsəl üçün, Ziyar Əcəbov deyə mənim olmazsa olmazlarımdan biri, ən yaxın dostlarımdan biri ki, uşaqlıq dostum Elvin olsun, Cavid olsun. Bunlar son qazancılarına kimi mənim heç xəbərim olmadan da gətirib o layihəyə otuzdurublar ki, bu kolleksiyaya da bu bizdən bir tövbə olsun. Ziya İndoneziyadakı bütün qazancını gətirib İlazarı layihələrinə yatıstırıb. İnsanlara onu demək istəyirəm ki, siz ola bilər ki, o istənilən məbləği, o investisiyanı qazanmasanız da, investisiyanı həmişə insanlara yatırım edin. Və onun ardınca, onu qazanandan sonra inanın ki, düzgün dostlar, düzgün ətrafla edə bilməyəcəyin, irəliləyə bilməyəcəyin nöqtə yoxdur da. Sınaqlardan da keçmişik, çətin anları da görmüşük. Ay nə bilim, hansısa çətin anda əsl dostluğu görəcəksən filan. Onları da keçmişik. Amma yaxşı insan çoxdur və yaxşı insanlar həmişə sanki ruh olaraq bir-birini cəlb eləyirlər, cəmləşirlər bir yerdə. Bilirsiniz necədir? Hər bir insan ailədən götürək, həmişə onu qeyd edirəm. Hər bir insanın ailəsində mehribançılıq olanda o uşaqlar daha yaxşı böyüyürlər. Mən çox böyük sevgi ilə böyümüşəm, yəni səmimi deyim. Kasıbçılıq olubdu, çətinliklər olub, yəni öz evimiz olmayıbdı. Amma mən həmişə ata-ana tərəfindən böyük sevgi görmüşəm. Rəhmətli anam həmişə məni yuxudan öpərək oyadardı, çox özür istəyirəm. Atam həmişə ölənləriz rəhmətli. Atam həmişə məni oxşayaraq, işdən də gəlsə, yorğun da olsa, bir dəqiqəli də olsa gəlib məni qucaqlamalıydı, sarılmalıydı. İyimi alandan sonra yuxuya gedərdi. Bizdə belə tərbiyə verilmişdi ki, 5 dəfə də eyni gündə atam evdən çıxsa, biz onu yola salardıq, öpüb qucaqlayardıq. Gələndə də mütləq qapının ağzında onu öpüb qucaqlayıb qarşılayardıq. Və o sevgi, o dəstək mənə böyük işlər görməyə şərait yaradıb. Olur da insanların, hər bir insanın ailəsində söz söhbəti olur. Və insanlar, məsəl üçün, ata-ana ilə mübahisə edirdi. Mən səhərə kimi yata bilmirdim. Yerimdə fırlanırdım, qıvrılırdım ki, niyə mübahisə olsun? Səhər aylanda həmişə o ata-ananın barışıq söhbətlərini, xoş səslərini eşidəndə elə bildim ki, mən dünyanın ən zəngin insanıyam, dünyanın ən xoşbəxt adamıyam. Bildiyiniz kimi, İlqar öz işləri ilə göz önündədir. Onun idmançılara xüsusi hazırlanmış idman malları çox sevilir. Bir idmançı kimi şəxsən mənim özüm dünyanın hər cür markasını görsəm də, Adidas olsun və ya başqa-başqa-başqa markalar olsun. Onlardan, belə deyim, heç də geri qalmır. Mən şəxsən bir idmançı kimi çox sevirəm, bəyənirəm. Əsas da həmin markaları yaradan bizim qardaşımızdır. Bunun üçün də bir başqa cür qürur hissidir. Sevindirici haldır ki, bir Azərbaycanlı balası bunu eləyir. Əsas da bizim dostumuzdur. Gerçəkdən çox kaliteli malzemələr. Rəngarəng, çox değişik dizaynları var və hani gözə hoş gələn. Başka markalarda olmayan dizaynları var. Böyle bir kardeşimizin bu şekilde bir işte ilerlemesi beni çok mutlu ve gururlu etti. Ben isterim ki İlazero ilerleyen zamanlarda bir Adidas, bir Nike gibi dünyada patlama yapsın. Bütün sporcuların tercih ettiği bir marka haline gelsin. Ve biz de daha büyük gururlar diyorum. Kardeşime başarılar diliyorum. İnşallah her şey onun gönlünce olsun. Hər bir insan bir mentor olmalıdır, bir ustad olmalıdır. Baxıb və ona uyğunlaşdıran bir adam olmalıdır da. Sənin özündə, yaxud da təzə başladığın vaxtda, yaxud da indi elə bir insan var ki, baxırsan onun həyat tərzindən, həyata baxışından, ümumiyyətlə işindən, yəni ümumiyyətlə ona baxıb həvəslənirsən. Elə bir insan var. Sözsüz ki, inkişaf etmək istəyən hər bir insanın qarşısında müəyyən nümunələr olur ki, rol modelləri olur ki, onlara baxıb irəliləmək istəyir. Mən bir insan demərəm, yəni səmimi deyirəm, tam səmimi. Qəti də bu təkəbbürü kimi qəbul olmasın. Şəxs olaraq elə bir insan yoxdur. Şəxsən mənim həyatda, yəni bugün ətrafımda olan insanlardan mənim atam olubdu, aqil dostum olub ki, hansı ki məni insan kimi formalaşdıranlardan olubdu. Ondan çox şeylər öyrənmişəm, öyrənməkdə davam edirəm. Hər dostumdan müəyyən şey öyrənirəm. Amma mən istəmişəm ki,
özüm özümü yaradım, özüm fərqli bir rol model olum. Amaclarım var, dünənki İlqardan daha yaxşı, dünənki İlazero'dan daha uğurlu olmaq niyetimdir. Ulduzları geyindirməyi düşünmüşəm İlazero olaraq və ən böyük hədəflərimdən biri səmimi deyim, yaxud da ki, bu işləri quranda ağlında olan insan tam səmimi deyirəm, First Lady Mehriban xanım gəlir. Çünki fikirləşirəm ki, o bunu görsəydi necə qiymətləndirərdi. Və yəni bu bir yetişməkdə olan, bir inkişaf etməkdə olan bir brendin, bir gəncin xülyaları arzusudur ki, yəni niyə də o əlinə alanda düşünməsin ki, maşallah Azərbaycan brendidir bu. Yəni sadəcə bu bir Azərbaycan brendidir deyib keçməsinlər, yəni ada layiq olduğunu, ölkəyə layiq olduğunu görsünlər və ona görə o yöndə o mənim arzularımdan, xülyalarımdandır. Piklərimdən biridir və əlbəttə ki, tərtib etdiyimiz, ictimaiyyətə təqdim etdiyimiz nömrə bir kolleksiyası həmişə onu özənə-bözənə fəxrlə qeyd edirəm. O zaman işğal altındaydı. Müharibə dövründə biz 9 gün boyunca onu Nərminə xanımdan çalışdıq, ərsəyə gətirdik. Qarabağ kolleksiyası o zaman işğal altındaydı və məhz nömrə 1 İlham Əliyev, Ali Baş Komandanın rəhbəri altında artıq həmin o şəhərlər, rayonlar bir növ işğaldan azad olundu və ictimaiyyətdə çox gözəl qəbul olundu, çox gözəl rəy formalaşdı və onların hər əsindən bir nüsxə mən hazırlayıb evimdə saxlayıram ki, inşallah haçansa mən onu cənab prezidentə təqdim eləyəcəm. Diqqət! Əgər verilişlərimiz sizə motivasiya verirsə və gənclərimiz üçün faydalı olmasını düşünürsünüzsə, kanalımıza abunə olun. Verilişləri bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda videolarımız trendə düşə bilər və hər bir yerdə daha çox insana fayda verə bilərik. Nə qədər istəyirəm ki, planlaşdırım, kitab oxuyum. Nə qədər istəyirəm, mən bilirəm ki, bu oxumalısan, inkişaf eləməlisən. Özü də oxumaq tamam, insanı başqa cür. Yəni, mən görürəm də, oxuyan adamla oxumayan arasında böyük bir fərq var da, istər-istəməz. Mən çox xoşlayıram, dinləyim. Qulaq qirayəti bəzən daha ön planda olur. Ona görə bəlkə də kitab oxumağı sevmirsən. Mən səmimi deyəcəm, mən Quran-ı Kərimdən başqa ki, bir neçə dəfə oxumuşam, heç bir kitab oxumamışam. Hansısa bir məktəb kitablarından başqa. Və ümumiyyətlə, mən əvvəldə də qeyd etdiyim kimi, stereotiplərə qarşı insanam, malı-məli, bunu etməlisən, onu etməməlisən, onunla onu oxumalısan deyə bir şeylər mənim üçün yoxdur. Çünki şəxsiyyətlər fərqlidir. Yəni, bu həyatda necə ki, barmaq izlərimizin bənzəri olmadığı kimi, bizim şəxsiyyətimizin də eynisi yoxdur və hər şey hər bir insanda eyni effekti verməyə bilər. Ona görə kimisə kitab oxumağı, bəzi insanlar kitab oxuyarkən digər insanlar o kitabları yazırlar. Elə insanlar var ki, yenə də deyirəm, onlar heç bir kitab oxumurlar ki, mən o kitab oxumayanlardan biriyəm, səmimi deyirəm. Mən daha çox gözlə gördüyüm hadisələri, yaxud da ki, eşidər, əsasən gördüyüm və yaşadığım hadisələri bir növ əsərləşdirirəm, kitablaşdırıram özüm üçün və ətrafımda olan insanlara, yaşca daha kiçik insanlara danışıram. Bizim dostumuz Ramalın gözəl bir sözü var. Elə insanlar var ki, çoxlu kitablar oxuyur, amma onun heç bir nəticəsi olmur. Ona kitab yüklü eşşək deyirlər, üzr istəyirəm. Yəni, bəzən həmin o kitab yüklü eşşək olmaqdansa, elə kitab oxumadan da çox dahi, çox səviyyəli, savadlı, fərqli bir IQ səviyyəsinə malik insanlar da olmaq olur. Ona görə o stereotiplər ümumiyyətlə mənim üçün həyatda malı məlilər manipulyasiyadan başqa bir şey deyil. InlineArts ölkəmizdə satılan istənilən marka və model su filtrlərinin orijinallarının satışı və servis üzrə ixtisaslaşan ilk peşəkar su filtri saytıdır. Sadəcə 3w.inline.az saytına daxil olmağınız kifayətdir. Daha sonra istədiyiniz su təmizləmə sistemini seçib arayışsız, hissə isə ödəniş şərti ilə əldə edə bilərsiniz. Avadanlıq ən qısa zamanda 10 illik təcrübəyə malik peşəkar Sintra Servis tərəfindən pulsuz quraşdırılacaq. İnlinela filtrinizi onlayn sifariş edin. Tamamən fərqli yapılarımız var. Mən niyə görə bayaq da qeyd elədim, Dadaşsoy qardaşımız o qədər mənim içimdən olan sözləri dedi və düşündüm ki, həqiqətən də ağlın yolu birdir. Demək, məndən də ağıllı insanlar, məndən də fərqli məsələlərə yanaşa bilən insanlar var ki, insanları çərçivə içinə salmayın, insanlara yanlış yön verməyin. Hər bir insanın fərqli yanaşması var və insanlara sadəcə özünü tapmağa kömək edin və ruhu azad olmağa kömək edin. İnsanın
ruhu azad olmayınca, özü özüyle barışık durumda olmayınca, daxiliyle harmoniyada olmadığı sürece o insan hayatının heç bir alanında uğurlu olmayacak. Mən kitab oxumamışam, məktəbdə də oxumamışam, mən məktəbi fərqləməklə bitirmişəm, amma mən kitab əlimə alıb oxumurdum. Müəllim nə danışırdı, uşaqlar nə danışırdı səhər dərsdə, deyirdi müəllim icazə verin, mən 4-cü, 5-ci danışaram. Müəllim danışdıqları beynimdə qaldı, uşaqlar danışırdı, mən təkrarlanırdı və mən öyrənirdim. Mən bir neçə dil bilirəm, o dillərin heç birinə kursuna getməmişəm. Hansı dillərdir? İspanı bilirəm, ingilis. İspan, ingilis, mükəmməl türkçə danışmağım var, yəni onu türkçəni dil saymırlar ki, Azərbaycan. Amma mən yəni onu da mükəmməl danışıram. Ərəb dilində yazıb oxumağı bilirəm. Əvvəllər italyanlarla çox çalışdığıma görə onlarla hətta danışırdım. İndi sadəcə anlayış qalıbdı. Polyak dilində biraz, serb dilində biraz, yəni bunlar da mən heç kimlə kurslarda öyrənməmişəm. Mən komanda içində danışırdıq, eləyirdik. Serblə serbcə danışırdım. İtalyanla italyan dilində danışırdım. Söz yox ki, dildi danışmadıqca yaddan çıxır eləyir. Amma yəni biz bunları bacarırıq, bunları eləyə bilərik və orada da elə bir şey yoxdur ki, mən nədəsə mükəmməl olmalıyam. Düz mən çalışıram həmişə hər şeydə o mükəmməlliyə doğru gedim, amma ruslar belə Azərbaycanca iki kəlmə deyəndə sevindiyimizdən ölürük, amma biz elə sanki hər şeyi biz mükəmməl bilməliyik və o qədər bəzən azərbaycanlılar Azərbaycanca mükəmməl danışa bilmirlər. Yəni o da ayıb. Başqa şey heç bir ayıblığı yoxdur. İlqarla tanışdığımız zamanlıb zalda məşq eləyəndə Vugarcıl Amerikadaydı. Vugar oradan mənə yazdı ki, bir brend çıxıb İlla Zero. Gələn kimi İlqar bizə İlla Zero'nun köynəklərini verəcək. Elə gəldi, İlqar sağ olsun bizə köynəklər, Spartimlər verdi. Müəyyən insanlar var ki, yəni yazırlar, hardan ala bilərik, neçə ala bilərik. Qiymət fərqi yoxdur, tək ki bizə satış olsun. Yəni İlqara mən dəfələn demişəm ki, bu satışını elə, hamı almaq istəyir, tələbat böyükdür. İlla Zero brendi Azərbaycan brendidir. Onun yaradıcısı da İlqar İmamquliyevdir, bizim dostumuz, qardaşımız. Biz İlqarla az vaxtlı dostluq eləyirik. Çox yaxşı qardaşdır, yaxşı dostluq, bacarın insandır. İlla Zero brendində dizaynlarını özü verir, çox keyfiyyətli mallardır. Bir dəqiqə idmançılar arasında çox sevilir, hamı onu geyinir. İnşallah gələcəkdə dünya brendi olar. Filmlər onları necədir? Çox sevirəm. Mənim üçün əsl kitab filmlərdir. İnsanı gəlişdirən şeylər var. Mütləq serialları izləyin. Mütləq fərqli-fərqli dizilər. Yəni, özəlliklə mən uşaq vaxtı bir gün ərzində 6-7 serialım var idi ki, mütləq dərslərimi də hər şeyimi də çatdırırdım, amma o 6-7 serial. Gün ərzində 6-7 dənə serial. Gün ərzində mütləq 6-7 serial. Yəni, mənim üçün maraqlıdır. Yaxşı 6-7 dənə serial, elə ilk 5-lik, məsələn, seriallarla bağlı. Yəni, istəyirsən, məsələn, o düşüncəyi bilmək istəyirəm ki, hansı seriallara baxırdın ki, məsələn, yəni, ən xoşladığım 5 dənə serial. Onlar çox idi, yəni onları belə deyə bilərəm. La Vizna var idi, Dul Qadın Blanco var idi, Mənim Ögey Anam var idi. Ki, mən o vaxtı baxanda anam yanındaydı, gözəl, hər şey, ailəmiz hər şey yerindəydi. Amma illər sonra Mənim Ögey Anam kinosunda gördüklərimin çox böyük bir hissəsini mən yaşamalı oldum. Yəni, demək istəyirəm ki, sən nəyi görürsənsə, nəyi izləyirsənsə, o sənin sabah qabağına çıxa bilər. Ona görə kino mənim üçün çox önəmli yerlərdən birini tutur və insanlara tövsiyə etmək istəyirəm ki, mən belə düşünürəm, yenə də manipulyasiya olmasın. Əgər siz kitab oxumaq istəyirsə, ondansa çox faydalı bir kinonu qoyun qarşınıza, orada bir kitabdır və orada rolu insanların necə oynamalı olduğunu görəcəksiniz. Düzdür, kitabın da öz faydaları var. Fantaziya gücü zəif olan insanlar bir növ onu artıq özlərini şüuraltı məcbur eləyirlər onu təsəvvür etməyə. Yəni, bu belə yazılıbsa, belə olsaydı necə olardı? Artıq məcbur eləyirlər. Amma kino artıq orada hər şeyi olduğu kimi göstərir. Sən insanların mimik çizgilərini izləyirsən. Sən izləyirsən ki, yalan danışanda insan hansı sifəti göstərir. Çünki yaxşı kinonun yaxşı aktyorları olur. Yenə deyirəm, insanlar özünüzü də salmayın o çərçivələrə. Belə olmalıdır, mən filan yaşa gəlməliyəm, evlənməliyəm, məktəb qurtarmalıyam, universitetə girməliyəm, bir iş tapmalıyam, 300 manata, 500 manata, ailə saxlamalıyam, iki uşaq bərəkətdir, üç uşaq nə bilim filandır. Bu şeylər sizi heç o xoşbəxt eləməyəcək. Çünki bu şeylərin qərarını siz verməmisiniz. Sizdən qabaq bu konstitusiyanı yazan insanlar sizin əvəzinizə veriblər. Deyirlər Azərbaycan qadını əziyyət, o da əziyyət çəkir. O da ona da çətindir. Görmədiyi, bilmədiyi insanla evlənmək məcburiyyətindədir. Seçim haqqı olub. Əvvəllər elədi. Şükürlər olsun ki, biraz daha demokrat olub, biraz daha azadlıq verilibdi. Amma ən böyük bədbəxtlərdən biri Azərbaycan kişisidir. Sən məktəbi oxumalısan, universitetə girdin, girmədin özün bilərsən. Əsgər getməyə məcburiyyətindəsən və gələndən sonra sən mütləq iş tapıb işləməlisən. Evə pul gətirmək kişisən, necə yəni?
sən evə pul gətirməlisən. Heç kim fikirləşmir ki, bu kişi nəyi bacarır? Biz buna bu işləri etməsi üçün, bunun pul qazanması üçün hansı alt yapını vermişik? Bu insan bəlkə heç söz götürə bilməyən adamdır, amma bu məcburdur ofisiant işləməlidir. Bəs siz fikirləşmirsiniz ki, bu insana, bu kişini siz travma alırsınız. Bu Azərbaycan kişisi travma ala-ala yaşayır, travma ala-ala irəliyir və sabah onu bir hətta istəmədiyi bir adamla da evləndirin, maşallah. O adam yenə də o boyda istirabın içində kariyera qurmayıb, məcburdur 5 maaş çörəyə gətirməlidir. İstəmədiyi insanın yanında olmalıdır, əsəbi olur, stres yaşayır, amma yenə də harada Fransada gəlib evində, kişi evində olmalıdır, kişi axşam evində yatmalıdır. Və o kişi sevmədiyi bir insanın yanına üzürsəm yatağa girməlidir. Ona görə insanlar mütləq bir-birinizə dəstək olun. Özünüzü tapın, başqasına özünü tapmağa kömək edin, ondan sonra kiməsə məsləhət verin, ondan sonra kiməsə konstitusiya yazın. İlqarla tanışdığımız bizim 2016-cı ildəndir. İnstagram səhifəsində görmüşdüm, paylaşdığı bir paltarı gördüm və çox xoşuma gəldi. Bilmək istədim ki, haradan tapmaq olar bu formadan. Yazdı ki, bəs Ayxan, mən onsuz da sənin üçün hazırlamışam, inşallah gətirib verəcəm. Həqiqətən çox xoş oldu və düşünürəm ki, günü bugün ən zövqlü paltarlardan biri sayılır. İlqarla tanışdığımı deyim, İlqarın haqqında ümumiyyətlə çox eşitmişdim. Deyiblər ki, yəni, Vüqardır, Tofiqdir, deyiblər ki, Mehmanam, siz deyiblər ki, belə bir dostumuz var. Biz paltar götürəndə, məsəl üçün, özümüzə uyğun onu tikdirirdik, hansısa qısaldırıq da. Keyfiyyət baxımından mən deyərdim ki, o bütün o brend olan firmalarla, yəni rəqabətə girən keyfiyyəti var. Bir dünyada patlama yapsın. Bütün sporcuların tərcih etdiyi bir marka halına gəlsin. Və biz də daha büyük qururlar duyalım. Adətən boş vaxtlarımızda düzü yeni məkan olmağına baxmayaraq bu Arifa restoranına gəlirik. Kifayət xanım bizə ana əvəzi bir xanımdır, çox sevdiyimiz bir insandır. Bu Arifaya da artıq qısa müddətdə elə bir ruh verib ki, sanki burada öz evindəki kimi hiss edirsən. Ona görə ruhumuzun dincəldiyi məkana gəlirik, dostlarla dincəlirik. İlqara da biz uğurlar arzu edirik. İnşallah arzu edirik ki, sənin markon yəni burada bu bizim ölkəmizi təmsil edir və istər-istəməz də biz hər sənin uğuruna, hər iş və sevinclə və sənin yanındayıq. Sizə minnətdaram mən motivatora Rüfət sənin simanda bütün qardaşlarımıza ki, bax həmişə hər kəsə hər bir dəstək önəmlidir. Valla nə qədər məşhur olsaq da, nə qədər tanınsaq da hər bir rəğbət göstərişi bizim üçün böyük bir xoşbəxtçilikdir. Ona görə həmişə belə davam eləyin. Çox insanları xoşbəxt eləyirsiniz. Çox insanlara dayaq olursunuz. Hər bir insanda məncə olur ki, bəzən yorulur, bəzən tükənmək üzrə olur, amma siz o insanları sanki əllərindən tutub yenə yuxarılara qaldırırsınız. Allah sizin əlinizdən tutsun. Çox sağ olun. Allah razı olsun. Diqqət! Əgər verilişlərimiz sizə motivasiya verirsə və gənclərimiz üçün faydalı olmasını düşünürsünüzsə, kanalımıza abunə olun. Verilişləri bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda videolarımız trendə düşə bilər və hər bir yerdə daha çox insana fayda verə bilərik. Əziz motivator izləyiciləri, hər kəs salamlayıram. Mən İlqar Azarov sizə bir sual vermək istəyirəm. O sualın cavabını tapan və onun komenti ən çox like toplayan şəxsə biz növbəti verilişə qədər İlazarov-dan premium bir polo hədiyə eləyəcəyik. Ona görə sualımız zəhmət olmasa diqqətlə dinləyin və komentlərdə sizi gözləyirik. Sualım isə öz brendimizlə bağlıdır təbii ki. İlazarov brendinin mənası nə deməkdir? Yəni, İlazarov sözü özü nə deməkdir və neçənci ildə təsis olunmuşdur? Və onu da qeyd edəyim ki, sualın düzgün cavabını Motivator Azərbaycan YouTube kanalında mənim dilimdən eşidə bilərsiniz.